Artıq 4 ayda xidmətdəyəm. Xidmətə çox böyük marağım var, həvəsim var. Komandirlərimizə, rəislərimizə minnətdarlığımızı bildiririk ki, bizə belə öyrədirlər. İnşallah Qarabağı azad edərlər tez bir vaxtda. Sevgilim seyrə çıxaq, burada gəlirik baharım. Gül açır qəlbimizin ən şirin arzuları. Anadır arzulara hər zaman Qarabağ. Birdən sən silah vurdular. Para vurdular. Sən vurdular birdən. Vursunlar da vətən sağ olsun. Niyə? Sağ olsun. Ölən oğlanlar mənə artıqdır. Və mən axırıncı dəfə, axırıncı sözü oldu ki, qardaşımın olursa, mən fədail qoyar tutadım. Mən biraz körəldim, ağladım telefonda. O dedim, ama ağlama. Nə günəşdir, nə aydır, ana mənə layladır, mənə layladır.